toy mövsümü başladığından gəlin maşınlarına tələbat artıb. Belə maşınların sahibləri bildirir ki, indi belə maşınları ən az bir ay qabaq sifariş vermək lazımdır. Ən ucuzunun günlük qiyməti isə 100 manatdan başlayır. Bu maşın neçədir? Bu 150 manat. Şəhər daxili yəni. Şəhərdən kənara gedərsə, uca benzin pulu əlavə olmur. Bu maşın neçədir? Bu maşın 350 manat. Qalinvagen şəhər daxili 100 manat. 50 manat əlavə axşam xidmətidir. Bak, bu maşın neçədir? Bu maşın 300 manat. Tələbat bu dəqiqə ən çox maşına Qalinvagendir, Porsche Panamera'dır, təzə S-klassdır. Onların qiyməti necədir? Onlar şəhər içi məsafədən asılı olaraq da, yəni 250-yə var, Porsche var 150 manata, Qalinvagen var 100 manata. Həmin avtomobil evlənən cütlüyü toydan sonra evə də aparacaqsa, onda daha 50 manat da ödənilməlidir. Ancaq əksər bəy toyun sonu kamera ilə çəkilmir deyə bu xidmətə əlavə pul xərcləmək istəmir. Belə maşını bəy özü idarə edərsə, onun üçün də əlavə ödəniş etməli və maşına hər hansı ziyan dəydikdə xərci qarşılamalıdır. Əgər bəy sürərsə, əlavə 13 manat notarusda ödəyir, o etibarnamə alır 13 manat. Bir də sürmək üçün 20 manat, 30 manat əlavə eləyir də. Yəni biz maşını bəyə təhvil verəndə deyirik ki, hər bir maşına, yəni sən verdiyin maşına özün cavab deyirsən, qardaş da razılaşır. Yəqin ki, sizin bir nümayəndə də onun yanında gedir. Təbii ki, nümayəndəsiz maşın verməyik. Sadalanan qiymətə maşının sadə bəzədilməsi də daxildir. Əlavə bəzəklər üçün isə gül dükanlarına müraciət etmək lazımdır. Baş hərflərinin 100 manatdır. 100 manat. Qapılar da vurulur, uçqaları, bir də arxa fata vurulur təbii ləçəklə. Təqva ilə 5-dənsə 25 manat təbii güllərinə, 7-dənsə 35 manat, 9-dənsə 45 manat. İndi gülün sayına kimi qalxır da qiymət.